Maç hele bu anda başladı. İlk hücum cəhdi Lüksemburg millisində olacaq. Açığı milli komandanın start düzülüşüylə bağlı, sxemilə bağlı müəyyən müzakirələr, burada şübhələr var idi. 4 müdafiəçi ilə mi oynayacaq Cani Dibiazi, 5 müdafiəçi ilə mi? Rəsmi protokolda 4 göstərildi və indi mən baxıram elə 4 müdafiəçi ilə oynayırlar. Anton Krivasyuk soldadır. İmkan olduqca zaman zaman ayrı futbolçular haqqında mən məlumatı verərəm. Dick Carlson indi cəmiyyəmədə sötürmədə təhlükə gəldi və Emil Balayev komandan qoldan xilas edir. Qaydan topu uzaqlaşdırmaq lazımdır arda-arda 2 dəfə. Hələ ki oyuna Lüksemburg diktə edir. Martins, Christopher Martins. Dick Carlson burada zərbə endirdi. Top sanki havada istiqamətini dəyişir. Emil Balayev biraz inamsız çıxardı topu. Ağrıları təbiiyidir burada yansın. Təmkin Xəlizadə. Əküzümə çıxır Lüksemburg. Bəhlul bunun qarşısını aldı, amma həyif götürmə dəyik deyil. Bu dəfə də Maksim yaxşı oynayırsa ortada. Maksim Medvedev baxdı gəlmə meydançasında iki futbolçumuz var orada. Ramil və Mahir ötürmə və hər kəs açdı top. Maksim mübarizəni odur. Maksim irəliyir. Maksim düz qapı xəttinə qədər düşdü ötürmə təmkinə. Təmkin yerlə yaxşı düşüncə Ramil Şeydayev. Krivatsukun sağ ayaqla. Zərbəsi orada peyda oldu. Karlsson. Rodriguez. Barrera Martins. Devil. Nesantil. Cərimə meydançasında Olivier silsiləsinə qəbul edir. Zərbə indirir və yenə Emil Balayev. Yəqin ki belə başa düşdüm ki elə zərbəni Olivier Til vuracaq. Çox təhlükəli və son aldı Emil Balayev. Son anda Maksim Medvedev. Adam axtarı topu göndərsin. Nəhət tapdı. Namiq Əsgərov. Çevirmə. Macal axtardı. Tapdı. Ötürmə. Vuran bir şeydir. Və qol! Və qol! Bir ötürmə. Bir zərbə. Və lan bir şeydir. Yeni milli komanda formasında sözlü deyil. Namiq Əsgərovun oradakı inatkarlığı. Oradakı mübarizə əzmi. Orada təslim olmaması. Və bir dəyər götürmə. Faktiki olaraq kapı qarşısına. Qapı qarşısında yaradığımız, rəqibin qapısı qarşısında yaradığımız ilk təhlükəli vəziyyət. Faktiki olaraq ilk normal zərbə və dərhal qol. Həm birinci hissədən qalan 2-3 dəqiqəsində, həm ikinci hissədən təkrarı izləyirik. Bravo Namiq Əsgərov. Təslim olmadı, Karlsson allatdı. Çevrildi, zərbə indirdi topu. Düz Ramil Şeydayevın başına qoyur və onun da zərbəsi dəqiqdir. Bravo Ramil Şeydayev. Milli komandada 5-ci qolunu vurdu. Yox, Halivi uzaqlaşdı. Diqqət ona, indi sağda topu qəbul edə bilər, amma Vensantil gözləyir zərbə və Emil Balayev yenə yumruqlar ilə uzaqlaşdırdı. Chris Kavalak indi ikinci hissədə başlanıcı ilə bağlı start fitini səsləndirdi. Hələ futbolçular indi yerləşdilər və başladı. Millimizə uğurlar, qələbə arzusu ilə ikinci hissədə start götürürük. Çox təhlükəli cum və hafta qol. Oyundan kənar vəziyyət var, yox, qayda pozuntusu var burada. Hakim qolu qeydə alıb, mı aldı, aldı, təəssüf. Qara Qarayevariya girmişdi, təəssüf ki, topu Renata göndərmək mümkün olmadı. Cərimə meydançasını ötürmək təhlükəlidir və burada əllə oyun. Adil Nağıyevin əllə oynadığını işarə verir Chris Kavanagh. Və penalt nöqtəsini göstərir, hakimin köməkçisi bayrağını havalandırdı. Sarı vərəqədir bu. Adil Nağıyevə indi meydana çıxmışdı. Dibiazinin seçimi və Jesus Rodriguez'in fərqlənməsinə imkan verməmək üçün hakimin fikrincə əllə oynadı. Təkrarı görəcəyik. VAR sistemi yoxdur bu oyunda. Ona görə artıq qərar qəbul olunub. Əl uzadıldığı aşkardı. Toxunuş var yoxsa yox. İndi buradan dəqiq biləcək. İstənilən halda qərar dəyişməyəcək. Və durduğumuz yerdə ikinci qolu görmək təhlükəsilə üzəyir. Jerson Rodriguez, Emil Balayevin ümidlər. Haydi Emil və şanssız şəkildə burada Jerson Rodriguez hesabı komandasının xeyrinə dəyişir. Emil Balayevin heç bir şansı yox idi. Qara Qarayev o qabaqladı. Rodriguez til və Bensi zərbə indirir. Bəxtimizi gətirir üçüncü qoldan. Bizi yalnız qapı dirəyi xilas elədi. Son saniyələr. Top saxlayırlar artıq orada künc bayrağı yaxınlığında.
Kapıdan zərbə Chris Kavanagh. Heç olmasa bir hücum ya topu irəli vurmağa imkan yaradacaq mı görək? Out, out düz istəyirəm. Yox, yaratmadı. Kavanagh oyunu bitirir.